Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Qarabağda Rusiyanın maraqlarını həyata keçirən və davamlı olaraq Azərbaycana qarşı təxribatları ilə tanınan erməni milyarder Ruben Vardanyan yeni planlarından və Bakıya qarşı hansı addımlar atılmasından bəhs edib. Camaş info məlumat verir ki, separatçıların nümayəndəsi iddia edib ki, güya Qarabağla yanaşı, Ermənistan da eyni antoloji təhlükə ilə üz-üzədir. O iddia edib ki, Qarabağ məsələsinin Azərbaycanın xeyrinə həll edilməsi ilə Ermənistanın sülh əldə edəcəyi haqda deyilənlər yanlışdır. Azərbaycanın sübut edir ki, Qarabağı işğal etməklə kifayətlənməyəcək, onların məqsədi daha da irəli getməkdir. Yəni, Ermənistanı götürməkdir. Bu sözlərindən sonra Vardanyan Qarabağ və orada yaşayan ermənilərin nə etməli olduqlarından bəhs edib, bizə Ermənistan, bütün ermənilər lazımdır ki, bizim mübarizəmizi, müqavimətimizi dəstəkləsinlər, bizə bütün ermənilər lazımdır ki, Qarabağ məsələsini milli ləyaqət məsələsi kimi qəbul edib, həm də Ermənistanın təhlükəsizliyi və erməni dünyasının müdafiəsini qursunlar, bizə lazımdır ki, Ermənistan hakimiyyəti Qarabağ ermənilərinin arxasıca, bununla bağlı təhlükəli bəyanatlar verməsin. Rusiyanın kuklası daha sonra əlavə edib ki, onlara həm də prosesləri elə bir nöqtəyə çatdırmaq lazımdır ki, Azərbaycan ilk növbədə Laçın dəhlizini açmaq məcburiyyətində qalsın. Ermənistanda, Qarabağda və diasporda biz birləşməyi və bir-birimizi dəstəkləməyi bacarmalıyıq, şəbəkə ölkəsi olmağın üstünlüyünü və onun təsirini Azərbaycana hiss etdirək, elə edək ki, Azərbaycan rəhbərliyi dünyada xor görsün. Vardanyan sonda nağıl da danışıb. Məsələn, o deyib ki, onlar bütün dünyaya müstəqil və azad olmaq, habelə Azərbaycanın tərkibində yaşamamaq üçün necə mübarizə apardıqlarını göstərəcəklər. İstər Vardanyan, istər onun arxasında duranlar da yaxşı bilirlər ki, Qarabağ Azərbaycan torpağıdır və bu belə də qalacaq, paralel olaraq onların ağa-babaları birləşsə belə. Azərbaycan Qarabağı heç kimə verməyəcək və oradakı ermənilər də ağıllarını başlarına yığıb ya Azərbaycan vətəndaşlığını qəbul etməli, ya da çıxıb getməlidirlər. Ona görə də sadə ermənilər Vardanyan kimi hiləgər, tülkü və pul qazanmaq üçün yüz minlərlə insanın qanını tökməyə hazır olan birinin sözünə qulaq asmamalı, məntiqli düşünməli və yekun qərarlarını verməlidirlər. Ya qalıb Azərbaycan vətəndaşlığı almalıdırlar, ya da çıxıb getməlidirlər. Onlar üçün üçüncü yol yoxdur.